Allah necə toxunur? Quran nəyə dartır bizi? Düşün, fikirləş. Bu elə belə yaratmamışam səni üçün. Sən heç fikirləşmirsən də. Sən heç düşünmək istəmirsən. Allah deyir bizə. Heç nəyə fikirləşmək istəmirsən. Çox təəssüf, bu cür nə Quran-ı Kerim? Baxın, nə qədər uzaq düşüb bizlərdən. Qoymuşuq kənara Quran-ı Kerimi. Mən bir ölkələrin birinin adını çəkmirəm. Bir ölkənin 5 dəfə başnazir olan bir şəxsin bir çıxışı var idi. 5 dəfə o ölkədə başnazir olub. Qərb ölkələrin biri. Tribunaya çıxmışdı, Quranı götürdü, vurdu çırptı tribunaya, qayıtdı nə vaxta qədər müsəlmanların əlində bu Quran olacaq, biz müsəlmanlara qalib gələ bilmərik. Qoydu kənara. Çünki bu Quran ideologiya verir, məqsədlə yaşamağı verir. Niyə dünyaya gəlmişsən onu başa salır. Ondan sonra dedilər nə tədbir tökək? Dedilər iki dənə tədbir tökməliyik. Bir budur. Quranı əl çatmaz eləməliyik. El eləməliyik ki, Quranlar servantların üstündə olsun. Parçalara bükülsün. Uşaq qaçıb götürmək istəyəndə ana qışqırsın, onu götürmə. Öp uzağı, qoy gözümün üstünə, təzdən qoy ora. Bunu təbliğatına aparmalıyıq. El olmalıdır ki, cəmiyyətdə yalnız Quranın, məsələn, bir əskər yola salanda Quran altından keçsin. Nə bilim, gəlin yola salanda Quran altından keçsin. Gözəldir bu adətlərimiz, qoruyaq onu, saxlayaq onu. Amma təkcə bunun üçün deyil Quran-ı Kerim. Quran-ı Kerim bu kitab bizim həyatımızdır. Bizə çox şeylər bəxş edib, amma bizim xəbərimiz yoxdur. Biz düşmüşük Quran-ı Kerimdən uzaq, çox təəssüf. Bu bir bəladır. Dedib, ikinci tədbir neyiniyək? İkinci tədbir də bu olsun ki, Quranı elə eləyək ki, oxusunlar, eyb yoxdur. Amma ərəbcəsini oxusunlar, həqiqətinə varmasınlar. Gəl bunun təbliğatına paraxın. İkinci də bu oldu, ikinci qrupda açırlar, oxuyurlar, qutardı getdi, savab xatirinə Quranı bağlayırlar, gelirlər. Gözəldir, oxuyun, təbliğ eləmirəm, oxumayın. Amma hərdən bir, baxın tərcüməsinə, yönü Quran nə istəyir? Biraz təfəkkür eləyir. Görün, Quran bizdən nə istəyir? Görün, Quran sizdən nə istəyir? Allah bizdən nə istəyir o Quran-ı Kerimdə? Allah bizdən nə istəyir? Ona baxanda insan dərk edir. İnsan hədəf yanı yaşamaq istəyir Quranı vərəqləyəndə. Hədəf nə? Məqsəd nə? Yoxsa nə məqsədsiz kim nə oldu, mən də elə onun kimi, biri məsələn tutaq ki, alimdir, mən də alim olum, biri xətibdir, mən də xətib olum, biri şairdir, mən də şair olum, biri rəssamdır, mən də rəssam olum. Mən rəssamlığı bacarmıram, adama deyərlər, sən niyə rəsm çəkirsən? Mən şeir bacarmıram demək, mən niyə şeir deyirəm? Bu biri çıxmış deyə şeir deməyə deyirlər, şuara yığışmışdı, şairlər yığışıb şeir deyir, bu da həvəsə düşdü, gördü, hamı şeir deyir, bu da şeir bilmir. Çıxdı, mən də çıxıram səhnəyə, mən də şeir deməyə. Gəldi, deyandı səhnənin qabağında. Miri-miri deyərmişlər, seyit də deyilmiş. Qayıtdı, şu əra məclisi xoşdu bu zaman öz mirisi ilə. Misranın biri gəldi, şair deyil axı, ikincisi bilmir, nə desin, ilişib qalıb səhnədə. Yenə qayıtdı, şu əra məclisi xoşdu bu zaman öz mirisi ilə. Gördü, gəlmir. Üçüncü dəvə deyəndə axır yerdən biri qayıtdı, şairlərdən biri qayıtdı. Dicamad, miri bir səhvdi ediyib həm ölüsü, həm dirisi ilə. Özünü elə bir aləmə salıb ki, onu bacarmır. Sən niyə şeir deysən? Sən şeir bacarmırsan. Sən əyəqqabı cüt deyə bilirsən, elə xidmət elə. Biri xətibdə elə xidmət eləsin. Biri kitab yaza bilir, o kitab yazsın. Amma hamımızın məqsədi bir olsun, hələ məqsəd nədir, onun haqqında danışmayacaq. Amma bilim neynirəm? Mən bilim neynirəm? Mən düşünüm neynirəm? Adamın məqsədi olandan sonra bütün işlər həmən məqsədə xidmət edəcək. Hətta gülsəm də eyb yoxdur, İslam dini mən gülməyə icazə vermir. Gül də nə olar ki? İstirahatı icazə vermir, verir. Həmən gülmək və həmən istirahat səni hədəfindən uzaqlaşdırmasın, məqsədindən uzaqlaşdırmasın. Əsas məsələ budur. Həmən istirahatı da ona görə elə ki, o məqsədəbə çatasan, yorğunçuluğun çıxsın, məqsədəbə çatasan. Mən məsələn, bəzi vaxtlar belə sözlər deyirəm, elə belə demirəm.
Mən istəyirəm mövzular bəzi vaxtlar şuuraltı zehninizdə qalsın. İstəyirəm mövzular yorğunçuluğunuz çıxsın, davamını danışa bilim. Mən də yəni elə belə bekar adam deyiləm. İstirahat sənə hədəfi unutturmasın. Məqsədi unutturmasın. Gülmək, danışmaq, sənin həyatının qayəsi gülmək, danışmaq olmasın. Bir şah deyirdi, bir məntəqəni aldı deyir bir şahın əskərləri. Qayıtlar gəldilər, dedilər ki, şah bütün məntəqəni aldıq. Dedi, neyinə düz, hər şey aldı öz əllərindən. Dedi, hər şey almışıq, ağlayırlar. Dedi, onda hər şey almamışsınız, gedin bir də baxın şəhərə. Digərlər şəhəri bir də əley fələy, nə qalmışdı xırda məsələlər. Hər şeyi talan edilər şəhəri, talan edəndən sonra çıxdılar, qayıtlar şahın yanına. Dedi, şah, hər şey aldıq, dedi, nə qalmışdı orada, dedi, belə bir dənə ağlayırlar qutardı getdi. Dedi, yox, bir gedin, baxın, görün, nəsə qalıb orada. Dedi, bu da və getdilər şəhərin divarlarını sökdülər, daşları söküb gətirdilər. Qaydanda dedilər, şah dedi, indi necədir vəziyyət? Hər şeylərini ala bildiz əllərindən. Dedi, hər şey deyəndə ki, bu dəfə qaydanda gördüyü gülürlər, oynayırlar, biri əl çalır, biri düşüb ortaya oynayır, biri orada gülür, biri burada gülür. Dedi, hə, indi hər şey aldı öz əllərindən. Onlar ki, daha başa düşmürlər. Hələ veriblər hər şeyi gülməyə. Gülmək, fikirləşmirlər ki, əllərindən hər şey çıxıb gedib. Da indi əllərindən hər şey aldınız. Kədəri də əllərindən almışsınızsa, qəmi də əllərindən almışsınızsa, hər şey bulan əllərindən almışsınız. Bulan üzərinin xəbəri yoxdur. Gülmək, zarafat, bunlar hamısı səni məqsəddən uzaqlaşdırmamalı. Əksinə səni məqsədə aparmalıdır. Məqsəd olandan sonra görsən həyat dəyişilir. Məqsədim var. Məsələn, sual verirəm, imkanlı. Fəqirə əl tutursan, hə? Niyə əl tutursan? Bəzi imkanlar mən görmüşəm, gözəl xüsusiyyətləri var. Ayda məsələn qoyub özü üçün bir qanun, deyir 5 dənə evə gedib deyəcəm, 5 dənə kasıbın evini nəsə pap çatdıracam, qoy kasıb nəsə yisin evində. Bunun hədəfi nədir? Bunun hədəfi budur ki, fəqirlərə əl tutum. Bu ali hədəfdir. İslam dininin ali hədəfi budur ki, imkanlı fəqirə əl tutsun. İslam dininin ali hədəfi nədir? İslam dininin ali hədəfi budur ki, fəqirlik köklü şəkildə aradan çıxsın, getsin. Nəinki fəqir qalsın, imkanlı fəqir əl tutsun. Əgər bugün bir imkanlının fikri bu olsa, hədəfi bu olsa, məqsədi bu olsa ki, mən, hələ demirəm məqsəd ola bilər bu yoxsa yox, mən fəqirliyin kökünü kesim, nəinki fəqirlərə əl tutum, bunun fikri değişiləcək. Daha 5 dənə qapıya yemək aparmayacaq. Bir dənə oturub fikirləşəcək, bir iş qurum ki, 5 nəfər gəlsin, işləsin, fəqir olmasın. İslam bunu istəyir. Hələ o gəlin mənim qapımı döysün, 5 manat buyur. 10 manat buyur. Ha, sonra? Haça necəm bu 10 manatını biz verəcəyik? Səndən söhbət gedir, hə? İslam deyir, fəqirliyin kökün kes. Əl-Əl-Əsəlamın sözünə bax. Buyurur, fəqirlik insan cildinə düşsə başını vurardı. Axır zamanda yaşasaq, bir dənə fəqir tapmayacaq sanki gedib ona pul verəsən. Deyirsən, bir dənə fəqir tapmayacaq, yox. Dünyanın o başında, bu başında bir dənə fəqir tapmayacaqsınız. Demək, İslam dininin hədəfi budur, fəqir qalmasın yer üzündə. Fəqirliyin kökün kesir din. Peyğəmbərə gəldilər, Peyğəmbər bir nəfər fəqirdir. Baxın həyata. Nə gözəl yaşayır bizim Peyğəmbərimiz. Gəldilər, Peyğəmbər bir nəfər fəqirdir, deyir, gedək evinə baş çəkin. Gəldilər evinə. Sən deyilən neyin yərdin? Özündə tapdın cavab. İndi Peyğəmbər neyini, onu deyirəm sənə. Gəldi, yaxınlaşdı həmən evə. Dedi, fəqir nə olub? Dedi, heç nəyim yox, pis vəziyyətdəyim. Dedi, bax gör evində nəyim var. Dedi, baxdı, evdə bir dənə xalça var idi, o da elə belə. Bir də bir kasası var idi. Dedi, bu xalça ilə kasanı verirəm. Gəldi, üzünü tutdu səhabələrinə. Dedi, bu xalça ilə kasanı kim alar? Səhabələrdən biri dedi, mən. Dedi, neçəyə? Dedi, bir dirhəm. Dedi, yox, biraz baha satıram. Biri qayıtdı, iki dirhəm. Dedi, iki dirhəmi ver. İki dirhəmi verəndən sonra verdi həmən fəqirə. Dedi, fəqir götür bu iki dirhəmi. Dedi, neyniyim? Dedi, get bunu ilə bir dəhər al. Kənddə olanlar bilər dəhərə. Dedi, get bundan bir dəhər al. Dedi, neyniyim? Dedi, get tikan vur. Tikanları yığ, odun kəs, onları apar, sat. Özün qazan. Peyğəmbər ona iki dirhəm verə bilməyəcəkdi. Sahabələrdən birinə deyirdi, iki dirhəm çarp buna verə bilməyəcəkdilər. Peyğəmbər belə iş görmür. Peyğəmbər bizim kimi görmür ki işləri. Peyğəmbər köklü iş görür. Bizə axırı nə dedi Peyğəmbər ona? Dedi, haza xeyrun min əntəci əyəvməl qiyamə və fi vəcihəkə quduhu sadaqa. Bax, belə iş görməyin
min dəfə yaxşıdır ondan ki, qiyamət günü gəlirsən ilahi səhnəyə, sədəqənin xarlığı üzündən tökülür. El eləmə sədəqə yığasan. Heç demirəm el elə sədəqə ver. Deyirəm elə iş qurun ki, imkanlar var, əyləşiblər. Oturun, düşünün, elə bir iş qurun ki, kasıblar orada işləyə bilsin. Özü zəhmət çəksin, qazansın öz pulunu. Görsün, nə qədər məqsəd deyişləndə həyat deyişilir. Məqsəd deyişləndə həyat deyişilir. Mən biləndə ki, bunu üçün eləməliyəm, da fikirlərim deyişildi. Mən fikirlərim deyişildi, sənin fikirlərin deyişildi. Biz bilmirik amma neynirik. Əllə salam buyurur, Tuba, xoş olsun. Limən əlimə min eynə fi eynə ila eynə. Tarixi cümlə. Xoş olsun o insanların halına, bilir hardan gəlib. Hardadır, hara yiyecek. Hardan geldiğini de bilir. Harda oturmuşam onu da bilirəm. Hara yiyeceğim onu da bilirəm. Xoş olsun belə insanların halına. Xoşbəxt insanlar bulardır. Ama insan bilmir neyir. Məqsəd yok hayatta. Hedef yok hayatta. Namaz da qılıram, bilmirəm niyə namaz qılıram.